Herkese salam. Kanalıma hoş gelmişsiniz. Bugün size yemişten hazırlayacağım maskanı təqdim etmək istəyirəm. İlk öncə yemiş haqqında sizə bir qısa məlumat verim ki, yemişin tərkibi dəmir ilə zəngindir. Görmə qabiliyyətini yaxşılaşdırır. Yemişin kosmetik sahədə xidməti böyükdür. Belə ki, dəri xəstəliyinin allergiyasını qarşısına alınmasında böyük effektlər malikdir. Gündə 2 dilim yemiş yesəniz saçlarınızın parlaq, dərinizin hamar olacaqdır. Maskamızı hazırlamaq üçün əziz xanımlar, bizə lazım olan 3 dilim yemiş qoymuşam, bəs eləyər. Yarım çay qaşığı duz, 1 çay qaşığı bal, 1 xörək qaşığı qatıq və yumurtanın sarısı lazımdır. Və indi maskamı hazırlamaya başlayıram. Öncə yemişləri əzməliyəm. Budur yemişimi əzdim xanımlar. Yemişim əzilib hazırdır. Üzərinə yumurtan sarısı. Sonra qatığı əlavə edirəm. Yumurta bizi dərini dartır və qırışların məsafəsini açır. Üzərinə qatığımızı tökürük. Qatıqdakı cildi ağardır bir ton. Və üzərinə bal. İntası xanımı hər halda bilirsiniz ki, qida zamanı yemiş yeyərkən üzərindən bal yemək olmaz hər halda. Onu hamınız bilirsiniz. Və üzərinə duz. Duzdakı dərini sallanmasına bərk edir dərini. Üzün dərisini möhkəmləndirir, sərtləşdirir. Sallanmanı qoymur üzdəki gözaltılıqları. Budur xanımlar. Maskam hazırdır. Üzünüzü 20-30 dəqiqə saxlayın. Sonra isti su ilə yuyun. Bu maskanı həftədə 2-3 dəfə vura bilərsiniz. Çox qəşən təsiri var, effekti var. Və ondan sonra üzünüzü nəmləndirici krem istifadə etməyi unutmayın. Əgər videomu bəyəndinizsə kanalıma abunə olun və rəy yazmağı unutmayın. Sağ olun xanımlar.